Əgər əvvəllər infarkt daha çox yaşlı şəxslərdə rast gəlinirdisə, 50-60 yaşlardan sonra, amma indi hətta 30 yaşlarda, 40 yaşlarda biz belə xəstələri görürük və onların müalicəsini həyata keçiririk. Bu da onunla bağlıdır ki, infarktın canlanlaşması onunla bağlıdır ki, bizim həyat tərzimiz, həyat tərzimiz o dərəcədə çox dəyişib ki, bu bizim damarların kirəclənməsinə səbəb olur və ürəyimizin qidalanmasının pozulmasına gətirib çıxarır. Və infarktların qarşısına alınmasında ən vacib amil əlbəttə ki, profilaktik tədbirlərdir. Çünki infarkt baş verdikdə onun müalicəsi birdir, amma baş verməməsi üçün bizim hər birimizin edəcəyimiz çox bəsit bir tədbirlər var. Onların sırasında ilk növbədə sağlam həyat tərzi.